Təşəhhüddə barmaq tərpədilməsi lazımdırmı? Təşəhhüddə barmaq tərpədilmək, gəlib bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm tərpədərdi və duanı eləyərdi. Fikir verin, tərpədərdi, oxuyurdu dua. Və bir rivayətdə də gəlib ki, oxuyub saxlayırdı. Qaldırıb saxlayırdı. Hə? İki dənə rivayət gəlib. Alimlər cəm ediblər ki, yəni xülasə, bəzən tərpədirsən, bəzən saxlayırsan ki, iki hədisi də cəm eləyəsən. Bəli.